Çok hürmetli kalxoz sədri, özür istəyirəm. Çok hürmetli ansambl, yenə düz gəlmədi. Çok hürmetli asambleyanın sədri, mənim bugünkü çıxışım yalnız şəxsi işimlə bağlı olacaqdır. Hamınıza məlumdur ki, mən artıq TikTok'da fenomen olmuşam. Bu müharibə başlayandan bir nəfər dublajçı var, maşallah oğlu. Deməli, düşüb üstümə, ancaq məni dublaj eləyir. Ağılına gələn fikirləri mənim səsimdən səsləndirir. İnanın, müharibə qutarıb, bağdan qutarmır. Deməli, artıq televizorda özüm danışanda sonra evdə qulaq asıram. Özüm öz səsimə inanmıram. O qədər TikTokda o biri səsindən qulaq asmışam. İnanmıram ki, bu öz səsimə inanmıram. Bak, belə bir bəlaya düşmüşəm. O günü onun nömrəsini tapmışam. Yığdım ki, səni verəcəm Avropa məhkəməsinə. Dedi, istəyirsən, get ver Afrika məhkəməsinə. Sizdən kömək istəyirəm ki, mənə bir köməkli eləyin. Mən bu dərddən qutarım.